avtostomatitlər və yaxud da stomatitlər el arasında ağız boşluğu yaraları kimi məlumdur. Qeyd edeyim ki, ağız boşluğunun selli qişaları xəstəlikləri arasında bu ən geniş yayılmış xəstəlikdir. Xəstəliyin yaranma səbəbləri çox müxtəlifdir. İlk növbədə qeyd etmək istədiyim altda yatan bir səbəbin olub ya olmamasıdır. Bunu aydınlaşdırmaq lazımdır. Burada da ilk növbədə immun defisit sindromunu, besit xəstəliyini aydınlaşdırmaq lazımdır. Çox hallarda bağırsağın iltihabı xəstəlikləri bu xəstəliyin yaranmasına səbəb ola bilər. Bundan başqa uzun müddət qızdırma ilə davam edən xəstəliklər ağız boşluğu selli qişasında avtostomatitlərin yaranmasına gətirib çıxarda bilər. Eləcə də müəyyən dərman preparatlarının daha çox qeyri-steroid iltihab əleyhinə preparatların, təzyiq əleyhinə olan preparatların uzun müddətli qəbulu nəticəsində xəstəlik yarana bilər və çox aşağı faiz olsa da uzun müddət siqaret çəkən insanların birdən-birə siqaret tərk etməsi nəticəsində bu xəstəliyin əmələ gəlməsini görə bilirik. Xəstəliyin əsas əlaməti ağız boşluğunda özünü göstərən çox ağrılı yaralardır, səpkilərdir. Bunların əsas əlaməti, yəni səpkilərin əsas əlaməti çox ağrılı olması, kirli ağ rəngində içərisində bir membran örtünün olması, ətraf sağlam toxumadan kəskin sərhədlə fərqlənməsidir. Və səpkilər ölçülərindən asılı olur. Məsələn, 1 sm-dən aşağı ölçüsü olan səpkilər 2 həftə ərzində özündən sonra heç bir çapıq buraxmadan sağalır. Amma böyük ölçülər, yəni 1 sm-in üzərində olan səpkilər isə ağız boşluğunun istənilən bir dildə, yanaqlarda, dodağın içərisində hər sahədə rast gəlinə bilər. Bir ay ərzində sağala bilər və özündən sonra çapıq buraxa bilər. Bunun bir ay ərzində və yaxud da 2 həftə ərzində sağalması heç də xəstəliyin sağalması demək deyil. Xəstəlik mütəmadi təkrarlaşır. Xəstəliyin müayinəsi zamanı ilk növbədə xəstəyə baxış olmalıdır. Həm ümumi baxış olmalıdır, həm anamnez toplanmalıdır və ilk növbədə ağız boşluğuna baxılmalıdır. Artıq burada biz yaraları gördükdən sonra ümumi müayinə zamanı aparılan sorğu nəticəsində altda yatan bir xəstəlik ortaya çıxardıqdan sonra təyin edirik, differensiasiya edirik ki, nələrdən sonra yaranmışdır və diaqnozumuzu dəqiqləşdiririk. Müalicə zamanı ilk növbədə altda yatan səbəbi tapmaq lazımdır. Səbəb tapıldığı halda müalicə daha rahatdır. Yox, əgər heç bir səbəb yoxdursa, idiopatik gedişdə ağız boşluğu yaralarında son protokola uyğun müalicə aparılır. Bu ağız boşluğunu istəyir şəxsi gigiyenası olsun, istəyir ağrıkəsici preparatlar olsun, istəyir iltihab əleyhinə preparatlar. Protokola uyğun müalicə aparılır və bu xroniki gedişli xəstəliyi bir dəfəlik müalicə olunur.